Rəssamlıq atamın arzusuydu. Daha doğrusu mənə uşaq vaxtından, məktəb vaxtından çəkirdim işləri. Müəllimələr həmişə şəkillərimi kəsib özlərinə saxlayırdılar. Belə-belə o vaxtdan maraq var idi, amma sırf hobbi kimi yanaşırdım, amma belə sənət kimi yox, tamamilə fərqli bir sənətə verdim, yəni kimya, fizika, biologiya, belə şeylər. Amma qəbul ola bilmədim. Yenidən atamın qarşısına rəssam dostu çıxır və o təklif edir ki, qızın istəyirsən gəlsin, baxım görüm necə çəkir. Elə ondan sonra 2009-cu ildən başladım. Biraz qəlizdir. Çünki güzgüdə özünü də görür insan. Görə-görə o bir başqa adamı çəkəndə birdən fikri qarışır. Güzgü biraz qəlizdir. Sərgi salonu sistemi yaratmışdıq. Orada da xaricilər gəlib keçirdi. Orada maraqlı hadisələr olmuşdu. Nazim Hikmətin butulkada rəsmini işləmişdim, arxasında da şeiri. Yəni, bir xanım gəldi, xarici idi. Amma dedi, deyəsən, Azərbaycanlıyam, amma yoldaşım xaricidir. Butulkadakı rəsmi yoldaşını oxşadıb, qucaqladı, belə seylədi ki, çox oxşuyur ona. Və onun üçün darıxmışam, belə bir şey, maraqlı bir şeylər olur. Sonra xaricilər gəlib orada mənlə şəkil çəkdirirdilər, maraqla qarşılayırdılar, onlayn olsun deyə deyirdilər, özünüzü göstərin, tam yəni, görünmək üçün. Atamı işləyəndə nədənsə biraz alınmır. Tam elə bil ki, onun xarakterini verə bilmirəm. Bəlkə də o, siz dediyiniz odur ki, mən onu çəkəcəm də, yəni bir gün onu bacaracam. Tam içimdəki o hissi tam verə bilmirəm. Yəni, nəsə alınmır, baxışı deyim, tam alınmır.